Unsuz, yağsız, sobada bişmədən əsil yay tortu resepti bölüşürəm sizlərlə. Pambıq kimi yedikcə yemək istəyəcəyiniz tortlardan olacaq. Bizə lazım olan ərzaqlar bunlardır. Banan, çiyələk, qara gilas, piçeniya, krem şanti və süt. İlk öncə başlayıram meyvələri doğrayıb qoyuram kənara. Sonra onların üzərinə piçeniyaları əlimdə doğrayıram. Yəni piçeniyanın doğrama qaydası qızlar necə istəyirsinizsə doğraya bilərsiniz. Çox xırda da olmasın ki, o qədər də əzilməsin. Zaten yumuşalacaq, pambıq kimi olur elə də. Mən bu tortu hər yay edirəm və bu meyvələri çox yaraşdırıram. Çiyələyi, bananı və qara gilası. İstədiyiniz zövqə uyğun da meyvəni əlavə edərsiniz. Hər dəfə bunları edirəm deyə sizə də bunları göstərirəm. Meyvələrin hər birini doğradım, qoydum kənara. Ən sonda isə üzərinə piçeniyaları gördüyünüz kimi doğrayıram. Mən piçeniya olaraq Eti Ülker'in piçeniyalarından istifadə etmişəm. Siz istədiyiniz hər hansı bir piçeniyanı da buna əlavə edə bilərsiniz. Düşünürəm ki, bunda daha yumuşaq və daha dadlı olur. Krem şantini 2 stəkan süd ilə qarışdırıram qatılaşana qədər. Ən sonda isə kənarda hazırladığım meyvəni və piçeniyanı əlavə edirəm. Qəşəngcə qarışdırıb bir qəlibə qoyuram soyuducuda gözlətməyə. Belə həqiqətən qızlar o qədər pambıq kimi olur ki, həm yüngüldür, içərisində unu yoxdur, şəkəri yoxdur. Meyvələrin verdiyi aroma, krem şantinin yüngül dadı çox gözəldir. Yəni yedikcə yemək istəyəcəksiniz. Həqiqətən bu o tortlardandır. Düşünürəm ki, yayda bu kimi tortlar çox qəşəng gedir. Hətta mən bu tortu bişirdiyim bilinçik tortuna belə bənzədirəm. Bir növ onun verdiyi xoş təsiri verir insana. Belə qızlar, hazır oldu. İnşallah ki, sizə də yararlı bir post olar. Siz də hazırlayıb bəyənmiş olarsınız bu